Mən Günel Quliyeva, 2013-cü ildə İGE Üniversitesi Tıp Fakültəsi Enfeksiyon Xəstəlikləri və Klinik Mikrobioloji bölümünü qazanmışam və 2019-cu ildə Enfeksiyon Xəstəlikləri və Klinik Mikrobioloji uzmanı adını almışam. 2019 avqust ayından Bonadea International Hospital'da Enfeksiyon Xəstəlikləri şöbəsinə rəhbəriyəm. Bizim başçı görevlərimizdən biri xəstəxana daxili infeksiyaların kontrolü, düzgün antibiotiklərin istifadəsi, profilaktikası, müalicəsi, eyni zamanda xəstəxana daxili dezinfeksiya və sterilizasiyasından ibarətdir. Bunun xaricində bütün növ hepatitlər, lif xəstəlikləri, ekstrapulmonar tuberkuloz, yumşaq toxuma infeksiyaları, sidik yolları infeksiyaları, üst və alt tənəffüs yolları infeksiyaları, qarın boşluğu infeksiyalarının müalicəsi ilə məşğuluq. Bunun xaricində yetkin insanların peyvəndləri də xəstəxanamızda Dünya Sağlıq Təşkilatının protokolları çərçivəsində tətbiq olunur.